At-Takvir Sarınma surəsi. Mərhəmətli və rəhimli Allahın adı ilə. Günəş sarınacağı zaman, ulduzlar soluxub sönəcəyi zaman, dağlar hərəkətə gətiriləcəyi zaman, boğaz dəvələr başlı başına qalacaqları zaman, vəhşi heyvanlar bir yerə toplanılacağı zaman Tanızlar alovlanacağı zaman, hər kəs öz tayına qovuşdurulacağı zaman, diri-diri torpağa basdırılmış qız uşağı soruşulacağı zaman, hansı günaha görə öldürülmüşdür? Səhifələr açılacağı zaman, göy qopardılacağı zaman, cəhənnəm alovlandırılacağı zaman və cənnət möminlərə yaxınlaşdırılacağı zaman Hər kəs bu gün üçün özünə nə tədarük etdiyini biləcəkdir. And içirəm gecə çıxıb gündüz batan ulduzlara, seyrə çıxıb gizlənən səyyarələrə, qaralmaqda olan gecəyə və açılmaqda olan səhərə. Həqiqətən bu, göndərdiyimiz möhtəram bir elçinin sözüdür. O elçi ki, quvvətlidir. Ərşin sahibi yanında böyük hörmət sahibidir. Orada itayət ediləndir, etibarlıdır. Sizin dostunuz Muhammed divana deildir. O Cəbrayilə aydın üfüqdə gördü. O qeybdən də xəsislik edən deildir. Bu Quran daşqala olunmuş şeytanın sözü də deildir. Əle isə ondan üz döndərib hara gedirsiniz bu alamlara yalnız bir nəsihətdir sizlərdən doğru yolda olmaq istəyənlər üçün alamların Rəbbi Allah istəməyincə siz istəyə bilməzsiniz